Təhlükəsizlik kəməri taxmayan sürücü radara düşüb. Ötən gün paytaxtın Nərimanov rayonu Fətəlixan Xoyski küçəsində kameraya düşən sürücü təhlükəsizlik kəməri taxmadığına görə 40 manat məbləğində cərimələnib. Həmin sürücü cərimə məktubunun şəklini sosial şəbəkələrdə paylaşaraq sürücüləri diqqətli olmağa və təhlükəsizlik kəməri taxmağa çağırıb. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Vaqif Həsədov deyir ki, xüsusi texniki vasitələrin köməyi ilə təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülərin cərimələnməsinə bir ildən çoxdur ki başlanıb. Bunun sürücülər yeni olduğunu düşünməsinlər. Vaxtı ilə sükan arxasında olanlar təhlükəsizlik kəmərlərindən istifadə meyilli olduqca aşağı səviyyədə idi. Bugünə qədər istər yol polisi, istərsə də tətbiq edilən yeni texnologiya bu kimi göstəricilərin yüksək səviyyədə olmasını təsir göstərir. Hal-hazırda təhlükəsizlik kəmərlərindən istifadə edənlərin sayı çoxalıb. Demək olar ki, Bakı şəhər üzrə təxminən 40% təhlükəsizlik kəmərlərini istifadə edir ki, bu da bizi həm sürücü, həm vətəndaş kimi sevindirir. Qeyd edək ki, təhlükəsizlik kəmərindən istifadə baş verə biləcək yol nəqliyyat hadisəsi zamanı avtomobildə olan şəxsləri 70% ölümdən qoruyur. Vaqif Həsədov ilin əvvəlindən bu günə qədər kameralar vasitəsilə kəmər taxmayıb cərimələnən sürücülərin statistikasını da açıqladı. Açıq etiraf edilməlidir ki, təxminən Bakı şəhər üzrə təhlükəsizlik kəmərlərinin istifadə etməyən 500-dən artıq elektron qərar qəbul edilib. Eyni zamanda bu nəinki sürücünün təhlükəsizlik kəmərlərinin istifadə edilməsindən söhbət gedir. Eləcə də sərnişinlərin belə təhlükəsizlik kəmərlərindən istifadə etməsi vacib şərtdir. Qeyd edək ki, kəmərdən istifadə etməyən sürücülər 40, sərnişinlər üçün isə 30 manat məbləğində cərimə nəzərdə tutulur.